Binəqədi qəsəbəsində bir dənə ekskluziv iki otaqlı həyət evimiz satışa çıxıb. Evimizin xudmani həyəti var oturub durmağa gördüyünüz kimi, amma çox səliqəli evdir. Bir dənə gəl. Bax belə bir dənə əlavə 5 suyun qradirovka düzəldiblər. Əlavə yan tərəfdə də yerimiz var. Gördüyünüz kimi su çayında var evimizdə. Qaz, su, işıq, bütün sanitlərdə hamısı var. Kanalizasiya sistemindəki mərkəzi kanalizasiya sistemidir. Gəl. Evimizin girişi belədir. Səliqəli belə bir dənə qəşəng dəhlizimiz var. Belə bir dənə mətbəx otağımız var. Pəncərəsi də öz həyət hissəsinə baxır. Evimiz indi remontlansız, onu da qeyd edeyim. Kombi xəttləri də ki atılıb. Bir də belə bir sanuzerimiz var. Evimizdə onu da qeyd edim ki, kombi sistemi yoxdur. İstilik sistemi peçdir, amma xəttləri atılıb. Evdə ancaq bir dənə kuxla mebeli qalacaq, hər şey çıxarılacaq. Bir dənə, belə bir dənə yataq otağımız var səliqəli. Gördüyünüz kimi. Bir dənə də belə bir genişlikdə qəşəng qonaq otağımız. Pəncərəsi də öz həyət hissəsinə baxır. Evimiz Binəqədi qəsəbəsində Halal Marketin 130 astanovkasından 150 metr, 200 metr aralıda yerləşir. Çox super yerdə yerləşir, yuxarı yerdədir. Evimizin qiyməti 43.500 manata deyilir, real alıcıyadakı endirim olunacaq. Bu evi qaçırmayın. Doğrudan da yəni ki, bazar qiymətinə baxanda, yəni ki, bu qiymətə demək olar ki, iki otaqlı həyət evi yoxdur Binəqədi ərazisində. Çox superdir, hər bir şeydə səliqəli yeni remontdan çıxıb evimiz. Ətraflı məlumat üçün əlaqə nömrələrimizdən əlaqə saxlaya bilərsiniz. Sağ olun, salamat qalın.